günler, əziz şəhid valideynləri, sevimli şagirdlər. Hamınızı salamlayıram. Hər il ənənəvi olaraq məktəbimizdə 20 yanvar və Xocalı faciəsinin il dönümü qeyd edilir. Bu il də Sabirabad rayon təhsil idarəsinin tədbirlər planına uyğun olaraq məktəbimizin musiqi müəllimi, Fatma müəllimə və məktəbimizin şagirdlərinin Xocalı faciəsinin 31-ci il dönümü münasibətilə hazırladılar Xocalı fəryadı adlı ədəbi bəyli kompozisiyasını sizə təqdim edirik. Əvvəlcə bu dəhşətli faciə qurbanlarının əziz xatirəsini bir dəqiqəlik sükutla yad etməyə və ardınca dövlətimizin möhtəşəm himnini dinləməyə dəvət edirik. Bugün elbette matem günüdür.
Həm də qürur hissi ilə danışıram ki, Ali Baş Komandan Müzəffər Sərkərdə yenilməz Azərbaycanın milli ordusu prezidentimizin ətrafında dəmir yumruq olaraq birləşən Azərbaycan xalqının fədakarlığı ilə erməni ordusu yerləri yesgən oldu. Bugün borcumuz olaraq həm 1-ci Qarabağ müharibəsində şəhid olan, Xocalıda həlak olanların qanını yerdə qoymayan vətən müharibəsi şəhidlərinin qəlbimizdən silinməz əziz xatirəsini bir dəqiqəli sükutla yad edir. Bilmirəm. Bəlkə sən görməsən mənim balamı.
olur seni savuran. Ne tecen zamanın, ne yasım körpenin. Sinesi ağırda şerefin heder tutuş oldum. Bahçeye satın da harayın seni. Sandım çimenimden derim soyuldu. Alıştı semada yerde fozalı. Bu kan kalmayacak yerde fozalı. Gözü kanlı zellada bak. Kan köçer silah götürer. Anaların feryadından yer üstünü ah götürer. İsteyirsen başını kes. İsteyirsen dilini kes. Günahkar geri çekilmez. Günde mi günah götürer. Yalan gözden gör yanlışlar. Daima dolanda bakışlar. Bunun evvelde bakışlar. Ne göyde Allah götürer. Derdimi necə deyim? Allah diye bilmirəm. Mən necə isyan edeyim? Yerə, göyə bilmirəm. Başıma qara salıb qara göyə bilmirəm. Bu şəhid balaları ölən sağı deyildi. Yandırdılar daşı da, torpağı da. Ay Allah, sındırdılar bir körpə budağı da. Ay Allah, bağlı qaldı neçə bəy otağı da. Ay Allah, bu şəhid balalarının ölən sağı deyildi. Birləşib qələbə çalmasam əgər. Sənin qisasını almasam əgər. Nə düşmən övrət içinə qalmış orada. Bakarım zamanın buruqlarında. Bir də söyləyirəm, bir də qocalı. Bu qan qalmayacaq yerdə qocalı. O fevral gecəsi çatqalı bir köç. Əsası qoyuldu. Ən böyük üstünümüz qocalı qırqırı. Thank you.
Uşaq, sən bu heytəman yiyəsin. Darıxmayın, mən sizi Allaha əmanət edib gedirəm. Mən sizi Allah tanıdım gedirəm. Get oğlum, mən də səni Allaha əmanət edirəm. Ağlama. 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 Ağlama.
Buna görə nələrin çəkməyib başım, ot tutdu o gecə torpağın daşım, dul qalmış gəlinin gözünün yaşı, bəs necə unudum, kəsim qocalı. Ah düşmən, nə qədər mərhəmətlisən, körpəyə qocaya heç baxmadın sən, dağıttın donadın qocalı. Qocalım mərd oldu, dağıldı, ağla, bu cür yaşamaq ağırdı, ağla. Aman Allah, bu nə dəhşətdir. Hamısı ölmüş, gör neçəsə nə qıydılar. Bu zülmə Allah göndərmi? Əlləri qurusun. Aman Allah, qardaşım, sənə necə dövdülər? Gözlərim kör olardı, bu müsibəti görməyəydim, qardaşım. Anamızın gözləri yolda qaldı, qardaşım. Necə necə sümətli qızlarımız, necə necə toysuz cananlarımız. Ana bətnində körpələriniz, məhvedildi bu gecə. Körpələr öz anasından, analar öz körpəsindən. Ayrı düşdü bu gecə. Yer də, göy də, ağladı bu gecə. İlahi, bu nə müsibətdir, bu nə dəhşətdir. Axı biz nə eləmişdik, nə idi bu insanların? Neydi bu körpə qalların günahı? Allahım, axı biz nə günah etmişdik? Başımıza bu müsibəti gətirdilər. Gözlərim kör olub, görməsəydim kaş. Bədəndən ayrılıb, kəsilibdi saç. Uzaqdan bir qızın gözləri oyulub. İliyi də üzümdən tamam soyulub. Namərdlər İran qoydu, yersiz qaldı evlər, obalar. Bürüdü hər yanın güllə səsləri, göyə çıxdı insanların naləsi. Tarixə qanla yazıldı Xocalı faciəsi. Kədərim, gəmim çox, dərdim çox, səlim çox. Xocalısız yerdə yeksanam, ay Allah. Gözü yaşsız günüm yox, Xocalı faciəsi. Xocalı sabah baxmadılar, Allahdan da qorxmadılar. Necə cana susadılar, can Xocalı, can Xocalı. Bu gecə haqqı görər, mut yoxdurmu yol gözlər. Arzular, diləklər, dəniklər. Bu tür faciəni unutmaq olmaz. Bu bir soyqırımdır, dünya sussa da. Misli görülməmiş bu vəhşiliyi bizlər unutmarıq, kim unutsa da. Əsir düşdü, ana batı. Bu dünyada böyük atı. Hamımızın bir müddatı, sən olursan can Xocalı. Od yağdı, el düşdü, çiyə, təşvişə, nalə nə feryadlar dirəndi ərşə. Allah da baxmadı bu haqsız işə, titredik biz əsməzim Xocalı. Tanıttı dünyaya onlar özünü.
Çamandan kocaya, hatta körpeye. Aman vermediler hiç bir reye. Onların bayrağı o gün düzelmiş, zihniye kesilmiş körpeleymiş. Sekçesi kırmalım 26'sı, aldana gerdandı, kulaklardası. Gefilden kırıldı, bir gördü yası, bir cese tatmadı, sesin bacalı. O karnı şahdalı Müslüman, geceni hala da unutmamışım. Çırp ananı geçebilmeyen, çaresiz ananı unutmamışım. Sen özün köle olma.
sevmedim. Vazif bildi ona demedim. Eşim üstte laylaksın yere. O öğretti bana kişi çekmeyi. Atam öğretti bana ikiydi. Onunla kazandım cennet geçti. Allah men güzel mekanlarına mene bekşetti uçadan şehir. Thank you.
bəyim, mən sizi Allah'a emanet edib gedirəm. Mən sizi Allah'a tapşırıb gedirəm. Sen şanlı, kocalı, ağır derdi, kocalı.
çırağımız, ucalsın bayrağımız, bir millete süper olsun. Ucalsın bayrağımız, bir millete süper olsun. Obalardan bas sesi, evlerden zar sesi, dillere zar sesi, bir cümlesi olmasın. Obalardan bas sesi, evlerden zar sesi, dillere zar sesi, bir cümlesi olmasın. İlahi sen özün çöpe. Mənəzadə təbib doğrudun atası Pərviz Əmər oldu. O danışa bilmir. Çünki onun oğlu da bu məktəbdə şagird olur. Məktəbin məzunu olur. O təhsili yarımçıq qalır. Və ən gənc yaşında şəhid olan, 18 yaşında şəhid olan şəhidlərin bugünkü günü şad olsun ve tabii ki şaptır. Bütün şehirlerimiz cennette. Buyurun Şamur, yatsını kardeşi olarak. Thank you.
ifade edilir.